Hamıya salam, mən Pərvin Səfərova. Lövhədə görürsünüz ki, bir sual paylaşmışam. Bu sualın əvvəli və dərs izahı magistrol kanalındakı videomuzda öz əksini tapıbdır. Deməli, o videoda biz söz yaradıcılığından sözün tərkibi, nədən yaranması, kök bu məsələlərə toxunmuşduq və ən əsası sizə çox sadə bir üsul təqdim eləmişim. Hansı ki, bu üsul yəni sizin en köklü sözlər məsələsində də çox köməyinizə çata bilər. Bu üsul nə idi? Tərkibində q, c, h, ç basqın olan şəkilçilər, feilin qrammatik məna növ şəkilçiləri, yəni ıl, ındır, tış, hamısı feilə qoşulur və ya ıntı şəkilçisi feilə qoşulur. Amma tərkibində l basqın olan şəkilçilər, l olan şəkilçilər isə adlara qoşulurdu. Düzdür, bu şəkilçilərdən kifayətlənmirik, bundan da əlavələr var. Sadəcə indi bir 70-80%-ni bu üsuldan tapsanız, sizin üçün çox rahat olar. Biri var ki, 100% hamısını əzbərləyəsiniz. Biri var 70-80% bu üsuldan tapırsınız. Yerdə qalan 20-30% isə əzbərləyirsiniz. İndi gəldik bu sualımıza. Sualımız belə idi. Döyüş feilinə qoşula bilər. Baxın, burada döyüş sözünün feil olduğunu deyir. Döyüş sözü amonim sözdür. Həm feil, həm isim kimi işlənə bilir. Döyüş, savaş, müharibə mənasında olanda isim olur. Amma döyüşmək mənasında olanda isə feil olur. Əgər feil olursa, hansı şəkilçi qoşula bilər? Əlbəttə ki, ya dör qoşulacaq, ya da qan kən. Çünki dedik ki, feilin qrammatik məna növlərinin şəkilçiləri, yəni ıl, ın, dır, tı, ış feilə qoşulan şəkilçilərdir. Deməli, dır burada feilə qoşulacaq, döyüşdürmək. Və qan, tərkibində q olan şəkilçilər, q-nın basqın olduğu şəkilçilər də feilə qoşulur. Ona görə də döyüş sözlər, döyüşkən artıranda bu artıq feilə qoşulan şəkilçi olacaq. Amma ç şəkilçisi isə adlara qoşulur, yəni isimlərə qoşulur. Ona görə də döyüşçü deyəndə, döyüşçü, burada döyüş sözü isim olacaq. Ona görə də cavabımız 1 və 3 olur. Çünki bizdən feilə qoşulanı istəyir. İndi nəyə toxunur? Eyni köklü sözlər məsələsində eyni köklü sözlər özünüz bilirsiniz ki, imtihana düşən mövzular arasında da hətta dimin test toplusunda da eyni köklü sözlərlə bağlı ayrıca bir bölmədə testlər tərtib olunubdur. Yəni, siz onları da işləyirsiniz əlavə olaraq. Düzdür, eyni köklü sözləri belə deyim də, işləmək üçün qaydaları bilmək bilirsiniz, işləyə biləcəksiniz, o heç. Amma qaydaları bilmək, yəni kifayət deyil. Burada həmçinin sözdə hansı şəkilçilər işlənibdir, hansı şəkilçi nəyə qoşulub, yəni feilə yoxsa adlara. Bu məsələlər də bilmək lazımdır, bu məsələlər də bilmək üçün magistrol kanalındakı videoya baxa bilərsiniz. İndi başladıq eyni köklü sözlərdə əsas qaydalar. Hər zaman öz tələbələrimə və müdavimlərimə bu qaydanı verəm. Birinci, leksik şəkilçi olmalıdır. Leksik şəkilçi olmasa o eyni köklü sözlər sırasında təhlil oluna bilməz. Yəni, düzəltmə sözü olmalıdır. Düzəltmə. Mürəkkəb də yox, sadəcə düzəltmə. İkincisi, kökü eyni nitq səsi olmalıdır. Eyni nitq səsi olmalıdır. Üçüncüsü, kökü eyni mənanı ifadə etməlidir. Yəni, ola bilər ki, iki dənə sözlü leksik şəkilçi var tərkibində, köklərdə isimdir, amma fərqli mənalar ifadə edir. Yəni, fərqli mənalar ifadə edirsiniz, siz artıq onu götürməyəcəksiniz, o eyni köklü söz sayılmayacaq. İndi başladıq, bunlara aid nümunələr üzərindən gedək. Məsələn, çoxunun çaşdığı bu sözlər. Sıxlıq, sıxıntı, sonra sıxdırma. Sıxılma. Sıxılmaq. Aha, fikir verək burada. Hamısında leksik şəkilçi var. Sıx sözün kökü lıq leksik. Sıx sıxıntı, sıx sıxdırma, sıx sıxılma. Gördüyünüz üçün hamısında leksik şəkilçi var. Yəni, birinci mərhələmiz tamamlandı. Amma bununla iş bitmir. Baxıq, görə nəticələri özünü göstərir ya yox. Biz dedik ki, tərkibində l olan şəkilçilər adlara qoşulan şəkilçilərdir. Deməli, sıxlıq sözündə l var tərkibində. L varsa, burada sıx sözü feil ola bilməz. Bu, ya sifət olmalıdır, ya da feil. Feil ola bilməzsə, deməli, sifətdir. Iltı şəkilçisi hər zaman feilə qoşulur. Ona görə də sıx
sıxın bu sözünün kökü feil olacaq. Dır və ıl. Dır və ıl bayaqlarda yazdım. Feilin qramatik məna növ şəkilçiləri arasında yer alanlardandır. Yəni o formalı şəkilçidirsə, onu feilə qoşulan şəkilçi kimi götürməlisiniz. Deməli, burada da feildir sözün kökü, sıxılmaqda da sözün kökü feildir. İndi baxın, hansında leksik şəkilçi olubdur, hansında kökü eynidir, sıxdır, amma bunlar eyni nitik səsi deyil. Kökləri var, kökləri eyni nitik səsi olmalıdır, amma eyni nitik səsi deyil. Sıxlıq sözün kökü sifəti olduğu üçün bunlarla eyni kökləri olmur. Amma sıxıntı, sıxdırmaq və sıxılmaq hamısının kökü feil olduğu üçün bu üçü eyni köklü sayılacaq. Eyni köklü. Amma sıxlıq sözü onlardan eyni köklü olmayacaq. Çünki kökü fərqlidir. Bir də bir şey qeyd edeyim. Bununla bağlı bir dəfə də bir video paylaşmışdım. Bizim Azərbaycan dilindən, yəni eyni mövzulara toxuna bilirik videolarda ki, siz daha yaxşı qavrayasınız. Orada bir nəfər qeyd eləmişdi ki, bəs deyirsiniz ki, eyni köklü sözlərdə kök eyni nitq səsi olmalıdır. Amma güllü sözü ilə güldan sözü fərqli nitq səsləridir axı. Bu necə olur? Baxın, diqqət yetirməlisiniz. Mən nə deyirəm? Deyirəm, kökləri eyni nitq səsi olmalıdır. Kök. Sırf kök. Yəni, güllü sözünün kökü də gül ismidir. Güldan sözünün kökü də gül ismidir. Bu da isimdir. Kökləri eyni nitq səsi olduğu üçün və burada leksik şəkilçilər olduğu üçün bunlar nə olacaq? Bir dəqiqə istəyim. Bunlar niyə mən belə yazmışam? Yəni, kökləri eyni nitq səsi olduğu üçün və leksik şəkilçi olduğu üçün eyni köklüdür. Amma bu o demək deyil ki, eyni köklü sözlər özləri eyni nitq səsinə aid olmalıdır. Bax, bir daha deyirəm. Eyni köklü sözlərin kökləri eyni nitq səsinə aid olmalıdır, mütləqdir. Amma eyni köklü sözlərin özləri eyni nitq səsinə də aid ola bilər, müxtəlif nitq səsinə də aid ola bilər. Güllü sözü ilə güldan sözü eyni köklü sözdür. Eyni köklü. Yəni, adından da görülür ki, kökləri eynidir. Kökləri isimdir. Amma özləri fərqli nitq səsidir. Güllü sözü sifətdir. Sözün özü bütövlükdür, sifətdir. Güldan isə isimdir. Deməli, burdan da belə bir qənaətə gəlirik ki, eyni köklü sözlərin kökləri eyni olmalıdır. Amma özləri eyni də ola bilər, fərqli də ola bilər. Digər bir məsələ, eyni köklü sözlər qramatik cəhətdən formasını, üzr istəyirəm, eyni köklü sözlər formasını dəyişə biləcək. Formasını dəyişmək nə deməkdir? Forma dəyişən şəkilçilər hansılardır? Qramatik şəkilçilərdir, düzdürmü? Buradan da belə bir nəticəyə gəlir ki, hədə eyni köklü sözlər də digər sözlər kimi qramatik şəkilçi qəbul edə bilər də. Əsas odur ki, o sözlərin eyni köklü olduğu qənaətinə gələk. Yəni, eyni köklü onlarda leksiki tapaq. Deyək ki, güldü sözü ilə güldan sözündə mən leksiki tapdım və bunların eyni köklü söz olduğu qənaətinə də gəldim. Bəli, bura qədər əla. Burdan sonra nə idi? Burdan sonra isə onlar formasını dəyişə bilir, ya yox, dəyişə bilir. Məsələn, deyirəm ki, güllü, güldanı, güldanı. Güllü sözü ilə güldan sözü onsuz da eyni köklü sözdür. Bunu tapdım. Amma güldan sözü görürsünüz formasını dəyişdi. Yəni, ı şəkilçisi artırılır. Yəni, qramatik şəkilçisi artırıla bilər də. Bunu qaydalarda görəndə adətən belə təəccüblərin dəyək ki, nəyə görə? Yəni, bu doğru fikirdir. Bəli, doğru fikirdir. İstənilən söz tutalım. Qramatik şəkilçi qəbul edirsə, deməli, formasını dəyişə bilər. Formasını dəyişmək onun mənasını dəyişilməsi demək deyil ki, yəni, mənasını dəyişən şəkilçi leksik şəkilçidir. Onsa biz leksik şəkilçini mütləq axtarırıq da bu eyni köklülərdə. Yəni, daha durub, deyək ki, qramatikdə əlavə olunursa, bu eyni köklü ola bilməz. Belə bir şey yoxdur. Qramatikdə qəbul edə bilər. Ümid edirəm, eyni köklü sözlərlə bağlı heç bir sualınız qalmaz. Bacardığım qədər qısa, konkret və rahat formada izah elədim. Yəni, bu qaydanı bilsəz, rahat formada digərlərini tapa biləcəksiniz. Eyni köklü sözləri bilmək üçün birinci sözün kökü və şəkilçisini bilməlisiniz. Hansı şəkilçi, hansı nitq səsini artırılır, onu bilməlisiniz. Daha sonra isə bu qaydaları bilməlisiniz. Yəni, eyni köklü sözlərin bir 50%-dir. Bundan əvvəlki videoda izah eləmişəm. 50%-dir. Yerdə qalanınızı burada izah elədim. Bundan sonra testlərdə istənilən səhviniz olsun. Öz müdavimlərində, öz tələbələrində necə ki, eyni köklü sözlərlə bağlı heç bir problem qalmır və rahat şəkildə işləyirlər.
sizlerden de onu gözlüyorum. Eğer hansısa bir sözde problem yaşayırsınızsa veya sözlerde problem yaşayırsınızsa şerhlerde de gelirebilirsiniz. Onun eyni çöşlü veya eyni çöşlü olmadığını bizler bir yerde öğrenelim. Belə, indi isə gəldik növrəli zırhla qeydiləməyə. Bu növrəli nə üçün qeyd edirəm? Növrəmizə onun üçün qeyd edirəm ki, yeni qruplarımız başlayacaq inşallah yanvardan. Əgər siz də MİQ-ə hazırlaşırsınızsa və yaxşı nəticə əldə eləmək istəyirsinizsə, bizə qoşulursunuz və bir yerdə əla nəticələr də əldə edirik. Eyni zamanda Telegram qrupumuza da qoşula bilərsiniz. Biz o qrupu onsuz da açmışıq sizlər üçün. İstəyirsinizsə siz də o qrupa qoşulun. Bəs Telegram qrupunda nə olur? Telegram qrupunda kanalında biz gündəlik olaraq Azərbaycan dilindən, riyaziyyatdan, kurikulumdan və s. müxtəlif fənlərdə suallar paylaşırıq. Daha sonra isə o suallar izahlarını paylaşırıq. Yəni, kim istəyirsə yararlana bilər əlbəttə ki, kanalımızın adı da Mərlimol kanalıdır və növrəmizi isə qeyd edirəm 070-611-33-03. Bu növrənin əlaqə saxlaya bilərsiniz və dərsinizin gedişatı, proqram neçə aya bitir, ümumiyyətlə proqramda hansı formada irəliləyirik, sınaqlar olur ya olmur, bütün bunlar haqqında məlumatları əldə edə bilərsiniz. Sağ olun, hələlik.